شمع عشقه آلشان غزل فروانه اروا سرور عالم بانوی حرم خانه اروا بیلمرم سر ندیری شم و بنیادین نن و بلال خانمون غم تا چل را دینن آد جل زجر اید بسه دلی ززنه کلمه کلمه دزلر نوه یانخلی سزنه هش کمین یک خبری مهلت بسیارینن کربلان سل آگاهی دی اسرارینن ایندی در چرب و بلان دولان ای غمل زنزین غمل زنزین و اگر شرب و بلان دولان ای غمل سنسی یاندر و نهر فراتین سویون اطلی نفسی تشنلی نیلد بو بیچز او زهراده الله حالیم دلت سهد شب آشوراده Ben de yapışıyorum bu sentilerin eteğin. Su yok idi, kuzular misli melirdi bana. Gözünün yaşın elindi bana Cah alırdı kucağa oğluna eyvah deydi Cah salırdı beşice eskere lay lay deydi Söyleyirdi yavaş ağla nene kurbanın eli Əli ağlama bana, parçaladı ətəşinlə, ləbi əkşanın əli Qureyib ləblərin ağzına açılır, yar ələnir Dodağın misli mənim də ürəyim parələnir Neyləyim çarəsizəm, dildə təvanim yoxdur Suva bir zərrə balamcan, cümanim yoxdur Əli Ne zelehde su fikrini atabilsen bala at Yum gözün sübh açılınca yatabilsen bala yat